Doğum günündə bayraqla bəzədilmiş qırmızı tabutda qızına hədiyyə gəldi şəhidim. Zavallı qız. Zavallı qız sanmışdı ki, atası gözlərini yumub gizlənpaç oynayır. Ata. Ata. Gözlərini aç. Oynamaq istəmirəm. Dostum, heç darıxma qaziliyindən, şəhid dostlarının şəkillərinə baxıb kök sötürmə. Dostum, üzülmə. Ana, hanı qollarım? Dostlarımla birgə şəhid oldular. İkiyə bölünən şəhid bədənlərinin arasından axır, axır, axır Araz çayı, qovuşur Qarabağa, Azərbaycan.